Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış Çotağa düzəlmə mənzili təqdim edirəm. Mənzil Xırdalanında yerləşir. Heydər Əliyev prospektinin kənarında yerləşir. Qazlı kubzalı binadır. Mənzilin sanitar qovşağıdır. Ümumi sahəsi 68 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəldilib. Gördüyünüz kimi geniş dəhlizi var. Solda mənzilin qonaq otağı yerləşir. Qonaq otağından mətbəxə keçirik. Mətbəxdən balkona çıxış var. Bina yaşayışlı binadır, qazlı kubzalı binadır. Bir otaqdan 2 otağa düzəldilib. Mənzilin yataq otağıdır. Yataq otağından da balkona çıxış var. Mənzil haqqında ətraflı məlumat əldə etmək üçün aşağıdakı qeyd olunan nömrəli əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.